Salam, mən pediatr Nağiyeva Xəyalə. Bugün sizlere uşaqlarda ağız boşluğu xəstəlikləri haqqında məlumat verəcəm. Demək olar ki, son zamanlar valideynlərin ən çox müraciət etdiyi şikayətlərdən biridir. Səbəbləri aşağıdakılardır. Birincisi, ən çox demək olar ki, uşaqlar səhər yuxudan durarkən ağız qoxusu onlarda rast gəlinir. Bu gün ərzində demək olar ki, keçib gedir. Əsas səbəbi nədir? Yuxuda olarkən ağız suyu miqdarı azalır və bu zaman bakteriyaların artıb çoxalmağı üçün şərait yaradır. Bu da uşaqlarda ağız qoxusuna gətirib çıxardır. Gün ərzində keçib gedir, normal sayırıq, bir problem sayılmır. İkincisi, mədə-bağırsaq sistemi xəstəliklərindən çox ağız boşluğuna, ağız qoxusuna rast gəlinir. Amma bununla yanaşı, ağız qoxusu ilə yanaşı həmin hallarda mütləq qusma, gəyirmə, ishal, epiqastral nahiyədə ağrı və s. də rast gəlinməlidir. Üçüncüsü, damaq xəstəlikləri. Uşaqlarda damaqda, ağız boşluğunda hər hansı bir xəstəlik olarkən, məsəl üçün stomatitlərdə, ağız yaralarında, diş çürüklərində, anginalarda ağız qoxusuna rast gəlinir. Dördüncüsü, qurd xəstəliklərində ağız qoxusuna rast gəlinə bilər. Bunu da mütləq araşdırıb müalicə etmək lazımdır. Beşincisi, 2 yaşına qədər uşaqlarda ən çox diş çıxarma əlamətləri başlayan zaman ağız qoxusuna rast gəlinir. Bu period ən çox 6 ayla 1 yaş yarım, yaş yarım uşaqlar arasında daha çox müşahidə olunur. Əgər bu əlamətlərdən, yuxarıda saydığımız əlamətlərdən hər hansı biri uşaqlarda müşahidə olunarsa, mütləq həkimə müraciət etmək lazımdır və səbəbini araşdırıb buna uyğun da yanaşmaq lazımdır.